Ben güzel malumat verdiler ki Melike'nin doğum günüydü. Bunu bana Facebook'ta yazdı dostlardan biri. Benim çok sözlerim var aslında ama kısa şekilde öz tabrikimi bildireceğim. İcazı verirseniz Melike Hanım. Ben Melike'ni çoktan tanıyorum. Hatta ona göre ben Simultikulturalizm diye bir lahaya katılmak istedim ama beni seçmediler. Dediler ki sen İngilizce bilmelisin vesaire. Ben üzülmedim ama ne hoş ki ben Melike'ni uzaktan da olsa tanıyorum. Sizden farklı olarak o çok bacarıklı bir hanımdı. Çok şey bacarır. Yani çok aktifdi, çok bilgiliydi. Dostları çoktu. Ama biz devletler herkesle savaşırız. Muharebeler eliriz. Siz benimle razılaşarsınız tabii ki. Ama Melike kim olmak için yani çalışmak lazımdı. Melike olmurlar, Melike doğulurlar. Siz düz değilsiniz, Putin. Salam əziz Melike. Səni qardaş ölkə Türkiyədən salamlayıram. Sənin çox sevdiyim ölkələrdən biridir. Bunu mən də bilirəm. Bugün sənin doğum günündür. Təəssüf ki, mən Bakıda olmadığım üçün səni üzvə-üz təbrik edə bilməyəcəm. Amma çox istəyərdim əlbəttə. Sənin yeni yaşında yeni uğurlar qazanmağa arzu edirəm. Və istərdim ki, sən həqiqətən də çox arzu etdiyin Bilkent Üniversitetinə qəbul olasan nəhayət ki. Və digər uğurlar da təbii ki, öz yerində. Sən çox erkən yaşda ictimai fəaliyyətə başlamışsan. Mən inanıram ki, elmi fəaliyyətində də eyni şəkildə sən öz uğurlarını əldə edəcəksən. Sənə yeni yaşında yeni müvəffəqiyyətlər, yeni dostlar, həqiqətən də sənin üçün dəyərli ola biləcək dostlar arzu edirəm. Özün kimi dostlar arzu edirəm ən əsası. Bir daha doğum günün mübarək. Lord Cavit Səfərov səni ad günü münasibəti ilə təbrik edir və sənə yeni yaşında İndiyə qədər qazandığım uğur və nailiyyətlərin ən böyüyünü qazanmağını diləyirəm. Mələkə, sənin doğum günün münasibətində təbrik edirəm. Həyatın hər zaman uğurlar sənin olsun, hər zaman arzular və istəyirlər və tanısan. Doğum günün mübarək. Salam Mələkə, ad günün mübarək. Sənə həmişə şən, pozitiv olmağı, daha doğrusu qalmağı arzu edirəm. Ümid edirəm ki, həyatında həmişə indi olduğun kimi enerji olarsan və uğur qazanarsan. Ad günün mübarək, neçə bundan daha yaxşı illərə. Salam Mələkə. Sən bu videonu izlərkən mən çox uzaqlarda olacam. Demək istəyərdim, amma səni sevindirmək istəmirəm. Çox uzaqda yox, bax orada Memara Cəm metrosunun çıxışında olacam. Yəni buralarda bir yerdə. Belə deyə bilərəm ki, səni Formula 1-də tanımışam və təəssüf mü deyim, yaxşı ki tanımışam deyim. Hamımızdan yaşca balaca, amma təəssüf ki boyda uzun olan Mələkə. Yaxşı ki tanımışıq səni, yaxşı ki varsan, ad günün mübarək. İngilizcədə bilmək özdə, yəni nə dildə istəyirsən deyə də problem yoxdur. Əsas ki, yaxşı ki varsan, yaxşı ki sənin yaxşı dostlusan. İşdə, yaxşı ki. Mələkə, ad günün mübarək, neçə belə illərə çıxasan, hər şey arzuladığın, istədiyin kimi olsun. Ad günün mübarək, Mələkə, həmişə belə pozitiv olun. Mələkə, bu üçün sənin üçün düşərli olsun, üçün həd sənin təbəsin əsri olmasın. Ürəyinin arzuları olsun, həmçə yerinə etsin və nəsası həyatda heç bir şey üçün heç vaxt yaşamayabilirsin. Səni ürəkdən təbrik edirəm Mələkə, yaxşı ki səni tanımışam, yaxşı ki bir komandada olmuşuq. Həmişə belə özəkçil ol, belə ekstravert ol, heç vaxt dəyişmə. Mələkə, təbrik edirəm sənəm, birinəsə belə yaşlar inşallah, uğurlar arz edirəm inşallah. Yaxşı olasın hər şey sənin üçün, bir daha çəbələ yaşlar. Mələkə, ad günün mübarək, böyük qız olasan, neçə belə illərə, hər şey ürəyincə olsun. Gəli vlog inşallah. Türkiyədə ad günümü qeyd eləyək. Öpürəm sənin. O gün olsun, gələrin bu vaxtı evinizdən... Evinizdən? Hələ 16 yaş var xəstə. Hə, evinizdən 17 yaşını qeyd eləyək sən. Amin, amin. Hələ eləyək. Bu başı da almışıq ki, sənin ad günümün nəsbətindən yiyək. Cəmin. Xan aşıdır, xan çınaqdır, xan nəyə olur? Xan arağıdır. Xan cavabı. Xan qızı. Sağ ol, Mələk, sağ ol. Salam. Ad günün mübarək gözəlçə, neçə belə illərə çıxasan belə, boyun kimi, uzun, üzün kimi gözəl ömrün olsun. Təbrik edirəm çox mutluq, sabah görüşəlim.
öpürəm. Dəyərli Məleykə, doğum gününü təbrik eləmək üçün biz yenə də bir yerdə ola bilərdik, amma ola bilmədik. Çünki romantik dərsə gəlmədiyini ümid eləyərdim, amma təbrik edirəm. Buradadır, yanımdadır hər zaman kimi. Sənə uğurlar arzu edirəm. Bizi çağırırlar dərs vaxtıdır. Arxada gördüyün lövhədəki şəxslərin etimadını qazanmağını, ki, birini artıq qazana bilərsən, böyük uğurlar əldə eləməyini, həyatdakı bütün qatıldığın yarışlarda məhz bu qədərdən daha çox. Hətta bu qədər, bundan daha çox nailiyyətlər əldə eləməyini arzuluyoruz. Hələ ikən yaşlarından başladığım İctimai fəaliyyətə qoşulmuş Məleykə Tağızadə 2016-cı ildə məhz bizləri tanıdı. Daha sonra onun ad gününü biz təbrik eləmək üçün belə bir video çəkdik. Hal-hazırda çəkdiyimiz nöqtə kənar üçün çəkdiyimiz akademiyanın digər tərəfidir. Biz deməliyik. Zato prezidentin yanındadır. Bəli, burada prezidentin yanındadır. Hər iki mənada, özünü görə bilərsən. Hətta hər iki mənada. Belə, Məleykə, özünə yaxşı bax. Səni çox istəyirik. Uğurların bol olsun. Olsun. Yaşın çox olsun. Elə çəş qalışdıqım da düşsün. Həm də qalışdıqım düşsün. Qəşək qalışdıq. Qəşəkdir. Özünə yaxşı bax. Happy, gözəl illər. Məleykə, ad günün mübarək. Daim arzular vət atasan, üzün gülsün. Mənə sözüm var. Deməli belə, bugün bir nəfərin ad gündür. Neçə ay 17 yaşında olduğunu sandıram. 15 yaşında olduğunu öyrəndə şok olduğum qızım bugün 16 yaşındadır. Bu bizim Məleykəmizdir. Məleykə, ad gününü təbrik edirəm. Neçə belə illəri çıxasan, xoşbəxt olasan, mutlu olasan. Bu arada, asıl qədəmiyyələ məzunlarımı təbrik edəməmişdim. Həm ay gününü, həm məzun gününü. Yeni yaşında xoşbəxt ol. Həmişə ürəyin kimi saf, təmiz insanlar çıxın qarşına. Bir daha təbrik edəm. Məleykə salam, necəsən? Əd günün mübarək. Mən ən gözəl arzular sənə arzulayıram. You are one of my good, very, very good friends. And I'm happy to have met you. I hope all the best for you, and I wish you to enjoy your birthday celebration. Sorry, I couldn't make it with other guys because in Albanian team because I am sick. I have some problem with my foot. Look, it's like this. And so I cannot walk outside. I cannot. I'm at home, I cannot go to university, and so I recorded this video to make you happy. Hopefully see you soon. Bye bye, görüşərik. Ad günün mübarək Məleykə, necə daha gözəl, daha uğurlu, daha xoşbəxt xatirələrlə dolu illərə çıxasın. Təbriklər. Mən təbrik eləməyəcəm Məleykəni. Qətiyyən elə düşünməyən. Mən bugün eşitdim ki, Məleykənin doğum günüdür və mən də onu mütləq təbrik eləməliyəm. Yəni bu mümkünsüzdür, o cür insanı, mən sırf onun üçün prezident oldum. Bəli, sırf onun yaşında prezident olmaq üçün vuruşdum və nəticədə də prezident oldum. Və mən istəyərdim ki, gələcəkdə o gəlsin Amerika və mənim yerimdə işləsin. O bir çoxlarından ağıllıdır, hətta mənim həyat yoldaşımdan belə ağıllıdır. Mən belə düşünürəm. Bəli. O çox erkən nəfəaliyyətə başlayıb. Çoxlarımızdan üstündür, hər birimizdən üstündür və o sübut etdi ki, yaş önəmli deyil, önəmli olan bacarıqdır. Bəli, təbrik edirəm səni, Məleykə.